Ukraynanın Odessa limanından yola çıxan gəmi İstanbul boğazına çatıb. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Ukraynanın Odessa limanından yola düşən Razoni yük gəmisi İstanbul boğazında Qara dənizin girişinə çatıb və ona ayrılan yerdə lövbər salıb deyə məlumatda bildirilir. Bu arada Amerika Birləşmiş Ştatları Rusiya Müdafiə Nazirliyinin Ukraynada məhv edildiyi iddia olunan HIMARS ilə bağlı yayılan məlumatları təkzib edib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Müdafiə Naziri Şoygunun son iddialarından xəbərdarıq. Bildirmək istərdik ki, bu yenə də açıq-aşkar yalandır deyə Pentagonun sözçüsü vəzifəsini icra edən Todd Bressel bildirib. Eyni zamanda o əlavə edib ki, Ukrayna HIMARS sistemindən yüksək dəqiqliklə və səmərəli şəkildə istifadə edir. Xatırladaq ki, Rusiyanın Müdafiə Naziri Sergey Şoygu Ukraynada 6 HIMARS və 33 M777 haubitsasının məhv edildiyini açıqlayıb. Avropa Komissiyası isə 1 milyard avroluq makromaliyyə kredit paketinin Ukraynaya transferini başa çatdırıb. Bu barədə Avrokomissiyanın yaydığı məlumatda deyilir. Komissiya Ukraynaya iyulda razılaşdırılmış 1 milyard avroluq makromaliyyə yardım proqramından 500 milyon avroluq ikinci tranşı köçürüb. Birinci tranş isə avqustun 1-də həyata keçirilib. İlkin Cəlilzadə, Elnur Orucov, ATV Xəbər.